Xadicə, sən bizə deyə bilərsən, morfemika nədən bəhs eləyir? Sözün tərkibindən. Bəli, Zəhra, sözün tərkibi nədən ibarətdir? Asıl, sözün kökü nəyə deyilir? Bəli, Xadicə, şəkilçi nəyə deyilir? Şəkilçi ayrılıqda işlənə bilməyən, leksik mənaya malik olmayan hissəcidir. Asıl, bəli. Uşaqlar, lövhədə yazdığım sözləri bir-bir düzgün kök və şəkilçi ayrı və başlanmış formanı qeyd edir. Birinci sözümüz yaralılar. Yaralılar sözünü düzgün kök və şəkilçi ayırsın Zəhra. Zəhra əgər düzgün kök və şəkilçi ayıra bilməsə, Xadicə ayıracaq. Aydınca uşaqlar, buyur Zəhra. Mənə yaralılar sözündə yar sözü köküdür. Aha. Yaradan yar sözü alır. Sonra A sözü mənim leksikdir. L da, L mənimə bir de L leksikdir. Aha. L'arda grammatik. Zəhra, sən bu fikirlə razısan? Üzr istəyirəm. Xadicə, sən bu fikirlə razısan? Zəhra düz təhlil elədi. Bəli, mənə. Aha. Zəhra, nə bir sözün kökünü yar götürdün? Yara yox, yar götürdün. Yaradan yar olur. Dana, yaradan yar əmələ. Necə yaradan? Axı, yar deyirik. Yaradan, amma yarırsan, yarar əmələ. Asıl, bəli. Düzdür. Sözün başlanış formasında deyə bilərsən. Sözün başlanğıc forması yaralı sözündədir. Nəyə görə izahın verə bilərsən? Başlanğıc forma sözün qrammatik mənaya qədər olan sözdür. Qrammatik şəkilçiyə qədər. Bəli. Qrammatik şəkilçiyə qədər olan. Baxın. Aha, ikinci sözümüzü təhlil edəsin Xadicə. Buyur Xadicə, tanışlıq sözünü kök və şəkilçi ayır qızım. Tanışlıq sözündə mənə tanıdan tanış sözünün kökü. Aha. Tanış sözünün leksik şəkilçisi. Yəni şey leksik şəkilçisi bəli. Bulqda onun leksik şəkilçisi. Aferin. Başlanğıc formamızı deyə bilərsən. Bulq şəkilçisi nə qədər mənim? Aferin.